Salam, hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, Universitet Televiziyasının efirində xəbərlərdir. Naxçıvan Dövlət Universitetində Heydər Əliyev və Azərbaycançılıq Məşhurəsi adlı yazı müsabiqəsi keçirilib. Müsabiqədə fərqlənən tələblərin mükafatlandırılması mərasimində çıxış edən universitetin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərəmov, Ulu Öndərin istər hakimiyyətinin birinci, istərsə də ikinci dövründəki misilsiz xidmətlərindən, müstəqil, demokratik hüquqi dövlət quruculuğundan danışıb. Onun fəaliyyətinin əsas qayəsini, elmin, təsirin inkişafı, milli mənəvi dəyərlərə həssas münasibətini təşkil etdiyini bildirib. Vurğulanıb ki, bizim və gələcək nəsillərin Heydər Əliyevin ruhu qarşısında müqəddəs borcu, Ulu Öndərin qurub yaratdığı və xalqımıza miras qoyduğu müstəqil Azərbaycanın çiçəklənməsi və cüzlənməsi naminə Azərbaycan Prezidenti İlham Əliyevin ətrafında daha da sıx birləşərək fədakarlıqla çalışmaq, dövlətimizin qüdrətlənməsinə sədaqətlə xidmət etməkdir. Rektor tələbləri təbrik edib və bu cür müsabiqələrdə daha aktiv olmağa səsləyib. Müsabiqə komissiyasının üzvü, Qeyrət Nəşriyyatının direktoru, Jurnalistika və Dünya Ədəbiyyatı kafedrasının müəllimi Samir Tarverdiyev qeyd edib ki, müsabiqənin keçirilməsində məqsəd ölkə gənclərini ümumili lider Heydər Əliyev şəxsiyyətinə hörmət, vətənpərvərlik, azərbaycançılıq və dövlətçilik prinsipləri əsasında tarixi mədəni irsimizə, milli mənəvi və ümumbəşəri dəyərlərə hörmət ruhunda tərbiyə etmək, gənc nəsildə doğma vətənə sevgi, məhəbbət hisslərini aşılamaqdan ibarətdir. Bildirilib ki, təqdim olunmuş yazıların qiymətləndirmə meyarları, mövzunun əhatə olunması, araşdırma və əsaslandırma, ifadə vasitələrinin zənginliyi ilə seçilib və daha çox tələblərin yaradıcılıq istiqamətində axtarışları dəyərləndirilib. Ayrı-ayrı fakültələrdən 25-ə yaxın yazı təqdim edilsə də, şərtlər daxilində 16 yazı müsabiqəyə buraxılıb. Sosial iş ixtisası üzrə 2-ci kurs tələbəsi Turqut Həsənov müsabiqənin qalibi olub. Tərcümə ixtisası üzrə 3-cü kurs tələbəsi Təbəssüm Hacıyeva, Azərbaycan dili və ədəbiyyatı müəllimliyi ixtisası üzrə 2-ci kurs tələbəsi Gülay Tahirli 2-ci, radio telejurnalistika ixtisası üzrə 2-ci kurs magistr Cüntaz Şahməmmədli, tərcümə ixtisası üzrə 3-cü kurs tələbəsi Ceyhuni Həsənli, malici iş ixtisası üzrə 2-ci kurs tələbəsi Nuray Quliyeva isə 3-cü yerə çıxıblar. Azərbaycan dili və ədəbiyyatının tədrisi metodikası və metodologiyası ixtisası üzrə 1-ci kurs magistr Aynur Həsənli, jurnalistika ixtisası üzrə 1-ci kurs tələbəsi Zeynəb Hüseynzadə, Azərbaycan dili və ədəbiyyatı müəllimliyi ixtisası üzrə 2-ci kurs tələbəsi Gülnaz Gülməmmədova isə həvəsləndirici yerlərə layiq görülüblər. Qaliblər Naxçıvan Dövlət Universitetinin diplom və pul mükafatı ilə təltif olunublar. Saidət Əliyeva, Gülay Tahirli, Rauf Abbasbəyli, UTV Xəbər. Universitetin Memarlıq və Mühəndislik Fakültəsində ümumili lider Heydər Əliyevin 95-ci il dönümünə həsr olunmuş sərgi keçirilib. Sərgini giriş sözü ilə açan Universitetin rektoru Azərbaycan Milli Elmlər Akademiyası müxbiri üzvü Salih Məhrəmov müstəqil Azərbaycan dövlətinin memarı və qurucusu, milli həmrəyliyimizin və Azərbaycançılıq məfkurəsinin banisi, xalqımızın və dövlətimizin xilaskarı Ulu Öndər Heydər Əliyevin Azərbaycan xalqı qarşısındakı misilsiz tarix xidmətlərindən danışıb. Sonra memarlıq ixtisası tələbələrinin əl işlərindən ibarət sərgiyə baxış olub. Qeyd edək ki, tələbələr tərəfindən sərgiyə 14 yeni iş təqdim edilib. Eskizlər, hazır maketlər, 2 mərtəbəli, 3 mərtəbəli binaların layihəsi sərgidə nümayiş olunub. Hazır maketlərin sırasında Qız Qalası, Məmnə Xatın, küçələrdə quraşdırılan istirahət yerləri xüsusi yer tutub. Tələbələrin əl işləri fakültə daxilində qiymətləndirildi. Qaliblər universitetin diplom və müxtəlif hədiyyələri ilə mükafatlandırılıblar. Saidət Əliyeva, Çönül Seydova, Rauf Abbasbəyli, UTV Xəbər. Naxçıvan Dövlət Universitetində 2-ci Milli Mühasiblər Forumunda Mühasibat Uçotu nominasiyası üzrə qalib olan Mühasibat Uçotu kitabının təqdim etmə mərasimi keçirilib. Təqdimata giriş sözü ilə çıxış edən universitetin rektoru Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Salih Məhərəmov qeyd edib ki, Azərbaycan Respublikasında mühasibat uçotunun tarixi inkişafı əsasən müstəqilliyi əldə etdikdən sonra başlanılıb. Rektor iqtisadiyyatın sürətli inkişafı, beynəlxalq münasibətlərin dərinləşməsi, iqtisadi inteqrasiya prosesinin geniş vüsət alması ilə xarici investorların Azərbaycan iqtisadiyyatına marağının artması nəticəsində mühasibatlıq haqqında bir çox qanunların imzalanmasının ölkə iqtisadiyyatı üçün mühüm əhəmiyyətindən danışıb. Universitetin mühasibat uçotu və maliyyə kafedrasının müdiri, iqtisad üzrə fəlsəfə doktoru Teymur Abbasov bildirib ki, mühasibat uçotu maliyyə xüsusiyyətli hadisə və proseslə əlaqədar məlumatların toplanmasını, qeyd edilməsini, təsnifləndirilməsini, təhlil edilməsini və şərh edilməsini öyrənən bir elmdir. Vurğulanıb ki, müasir dövr mühasibatlığının əsası 1973-cü ildə maliyyə hesabatlarının beynəlxalq standartları üzrə komitənin yaradılması ilə qoyulub. Həmin qurum vasitəsilə maliyyə hesabatlarının beynəlxalq standartları hazırlanıb və dünyanın bir çox ölkələrində tətbiqinə başlanılıb.
Bu dövr əsasən mühasibat uçotunun qəbul edilmiş prinsiplərinin formalaşması ilə xarakterizə olunur. Dünya İqtisadiyyatı və Menecment Kafedrasının müdiri İqtisad üzrə fəlsifə doktoru Ceyhun Mahmudov kitab haqqında məlumat verərək qeyd edib ki, 15 fəsildən ibarət olan kitabın birinci fəslində mühasibat uçotunun mahiyyəti, tarixi inkişafı və təsərrüfat subyektlərinin formalarından bəhs edilib. Sonrakı fəsillərdə isə ardıcıl olaraq maliyyə hesablarının elementlərindən, hesablar və ikili qeydiyyat prinsiplərindən, pul vəsaitləri, debitor borclar, ehtiyatlar və maliyyə aktivlərinin uçotundan, uzunmüddətli maddi və qeyri-maddi aktivlər uçotu və amortizasiya metodlarından, xüsusi kapital, öhdəliklər, gəlirlər və xərclərin yaranması və uçot prinsiplərindən bəhs edilib. Daha sonra maliyyə hesablarının təhlil qaydaları göstərilib və sonuncu fəsildə isə praktiki nümunələr əsasında daha geniş və əhatəli şəkildə maliyyə hesabatlarının hazırlanması mərhələləri izah edilərək müəssisələrin qarşılaşacağı çoxsaylı problemlərə toxunulub. Kitabın müəllifləri Cahan Holding Şirkətlər İttifaqının Bakı şəhərindəki bazarlama xidmətinin maliyyə müdiri Elvin Həsənov, Naxçıvan Qaz İstehsalat Birliyinin mühasibi Elvin Əlimərdanov çıxışlarında bildiriblər ki, dərs vəsaitinin iqtisadi təməllü ali təhsil müəssisələrinin tələbələri, magistrləri, müəllimləri, müəssisədə çalışan mühasiblər, auditorlar, iqtisadçılar və mühasibat uçotu elminə maraqlı olan digər şəxslər istifadə edə bilərlər. Hər iki müəllif kitabın təqdimatını keçirdiklərinə görə Muxtar Respublika rəhbərinə minnətdar olduqlarını bildiriblər. Həm müəlliflər qazandıqları mükafatı Muxtar Respublika elminə təhsilinə göstərilən diqqət və qayğının təzəhürü olduğunu dilə gətiriblər. Sadət Əliyeva, Nərmin Rəhimova, Talih Haqverdiyev, UTV Xəbər. Hörmətli tamaşaçılar, Universitet Televiziyasının xəbərlər proqramı başa çatdı. Sağ olun, sağlıqla qalın.